Məktəblərin açılmasına az qalır və təbii ki, yenə məktəblər üçün formaları Bakı Tikiş Evi tikəcəkdir. Hörmətli Bakı Tikiş Evi, çox maraqlıdır. Məktəblərin formasını tikdiyiniz zaman istifadə etdiyiniz parça mı çox ucuz və keyfiyyətsizdir, yoxsa siz keyfiyyətsizmi tikirsiniz? Yəqin xəbəriniz var da, Bakı Tikiş Evindən aldığımız geyimlər bir dəfə yuyulana qədərdir. Yuyulandan sonra paltar elə bərbad hala düşür ki, uşağa ikinci dəfə geyindirmək istəmirsən. Ailələr nə edirlər? Məcburdurlar ya o bərbad gündə olan formanın uşaqları ilin sonuna qədər məktəbə göndərsinlər, ya da boğazlarından kəsib yeni bir forma alsınlar. Niyə? Bu pul qazanmaq mı sayılır, hörmətli Bakı Tikiş Evi? Yəni ucuz və keyfiyyətsiz parçadan bərbad gündə tikdiyiniz paltarları yaxşı qiymətə də satırsınız, ucuz satmırsınız. Bu pul qazanmaqdırmı? Bir əlinizi vicdanınızın üzərinə qoyub cavab verin. Bu pul qazanmaqdırmı? Xeyr, bu pul qazanmaq deyil. Əgər ödədiyimiz məbləğin qarşısında keyfiyyətli məhsul ala bilmiriksə, bu xalqın cibinə girməkdir. Belə deyilsə, deyin ki, yox. Bizim tikdiyimiz paltarlar çox bahalı parçalardan tikilir, həqiqətən keyfiyyətli tikirik, 10 dəfə, 100 dəfə yusaz da heç bir dəyişiklik olmur. Bunu deyə bilərsinizmi? Niyə əvvəllər, məsələn, mənim yadımdadır, çox əvvəllər, çox illər əvvəl bir məktəb forması alırdılar uşağa. Uşaq onu paltar əyninə daralana qədər geyinirdi. Sonra ikinci uşaq geyinirdi, üçüncü uşaq geyinirdi. Yəni bir formanı evdə bir neçə uşaq geyinirdi. Xarab olmurdu, eləmirdi. Amma indi bu paltarları bir dəfə yuyanda paltarı tanımaq olmur. Və madam ki, Təhsil Nazirliyi Bakı Tikiş Evinin bu bərbad geyimlərinə susur, dillənmirsə, səsini çıxarmırsa, o zaman ən azı Təhsil Nazirliyi Bakı Tikiş Evinə belə bir tələb irəli sürsün ki, az təminatlı ailələr sentyabr ayında bir dəfə bir dəst geyimi pulsuz alsınlar. Dünya dağılmaz. Hər məktəb az təminatlı ailələrin siyahısını çıxara bilər. Və hansı ailə kasıbdırsa, çətin dolanırsa, həmin ailələrin uşaqlarına sentyabr ayında bir dəst paltarı Bakı Tikiş Evi pulsuz versin. Onsuz da elə gündə tikirsiniz ki, dediyim kimi, bir neçə dəfə yuyulandan sonra paltar geyiniləsi olmur. İkinci dəfə pulla alarlar. Mümkündürmü? Ən azı bunu etmək olarmı? Yəni bir tərəfdən xalqa belə zərər verirsinizsə, digər tərəfdən az da olsa, vurduğunuz bu zərəri kompensasiya edin. Edin. Dünya dağılmaz. Vallahi dağılmaz.